İyulun 2-sində Azərbaycan ərazisində terror, təxribat və digər əməllər törətməkdə təqsirləndirilən erməni silahlı dəstələrinin daha 14 üzvünün cinayət işi üzrə məhkəmə prosesi davam edib. Hakimin hökmünə əsasən 2 nəfər 4 il, digərləri isə 6 ay azadlıqdan məhrum edilib. Ümumiyyətlə, Ermənistanın hərbi siyasi rəhbərliyinin ölkəmizə qarşı terrorçuluq, təxribat hərəkətləri keçirilən məhkəmə prosesində təkzib edilməz sübutlarla təsdiq edildi. Faktlar bir daha öz təsdiqini tapdı. Ermənistanın hərbi siyasi rəhbərliyinin Azərbaycana qarşı planlaşdırdığı cinayət əməlləri tam sübut edildi. İllərlə ermənilər məhz boynuna almırdılar ki, onlar Azərbaycan ərazisində hər hansı terror təxribat işi görürlər. Bütün dünya car çəkmişdilər ki, güya bunlar hərbi əsirlərdir. Bugün həmin o cinayətkar ünsürlərin özləri də boynuna alırdılar ki, bunları kim göndərib? Bəs Ermənistan Respublikasının vətəndaşı olan, bunlara rəhbərlik edən Arsen Kazaryan da bildiyiniz kimi artıq Azərbaycan tərəfindən beynəlxalq axtarışa verilib. Məhkəmədə məlum oldu ki, ermənilər özləri hərbi xidmətə getmək istəmirdilər. Bunları zorla göndərirlər və hətta qorxudurlar ki, əgər siz Azərbaycan sərhədini keçməsəz, Azərbaycan ərazisində terror, təxribat işləri görməsəniz 8 ildən 12 ilə qədər azadlıqdan məhrum etmə cəzası sizi gözləyir. Yəni, əmrin güya yerinə yetirilməməsi məhz belə cəza ilə nəticələnə bilər. Və həmin şəxslərin Azərbaycan xalqına və ordusuna qarşı güya ki, hər hansı bir cinayət törətmək niyyəti olmamışdır. Lakin məlum məsələdir ki, əgər bunların rəhbəri ümumiyyətlə qaçıb canını qurtarmağa cəhd ediblərsə, rəhbərləri bu məsələdə bir mənalı şəkildə onların öz cəzası var. Yəni, axır ki, Ermənistan rəhbərinin məkirli siyasəti, onların Azərbaycana qarşı törədə biləcək təxribatlarının üstü açıldı. Ermənistan bugün məhkum olunan şəxsləri öz ölkələrində yaşadıqları müddətdə hətta belə hüquqi tərəfdən də təmin etməyiblər. Hər hansı bir vəkil məsələsi ortada olmayıb, heç çalışmayıblar ki, bunları cinayət törətdiklərinə görə bunları müdafiə etsinlər. Sadəcə olaraq bütün dünya cəhd çəkirlər ki, güya bunlar hərbi əsirlərdir, bunları qaytarmaq lazımdır. Lakin bunların həqiqətən diversiya məqsədlərinin olması, təxribat məqsədlərinin olması bugün tam şəkildə sübuta yetib. Ermənilər hərbi xidmətə getmək, döyüşmək istəməyiblər. Ermənistanın siyasi hərbi rəhbərliyi hərbi xidmətdən yayınmaq adı ilə həmin şəxsləri 8 ildən 12 ilə dək azadlıqdan məhrum etmə cəzası ilə təhdid etməklə məcburi hərbi xidmətə, döyüşlərə göndərib. İttiham olunan şəxslərin əksəriyyəti işsiz, ha belə işləmək üçün dəfələrlə xarici ölkələrə getmiş şəxslərdir. Bu, bir daha Ermənistanda sosial vəziyyətin nə dərəcədə kəskin olduğunu göstərir. Məhkəmədə təqsirləndirilən şəxslərin ifadələrindən aydın oldu ki, ermənilər tərəfindən döyüşənlər yalnız hədə qorxu ilə orduya cəlb edilənlərdir. Ermənistan bugün məhkum olunan şəxslərin öz ölkələrində yaşadıqları müddətdə zəruri olan hüquqlarını belə təmin etməyib. Bugün məhkum olunan şəxslərə qarşı Azərbaycan tərəfindən göstərilən humanizm, ümid edək ki, Ermənistanın uzun illər apardığı məkirli siyasətdən əl çəkməyə, regionda sabitliyin bərqərar olmasına tövbə olacaq.